Salam değerli izleyiciler. Kanalımıza abunə olub, videonu bəyənib və sonda bu haqda öz fikirlərinizi yazmağı unutmayın. Vətən müharibəsi şəhidi Faris Həsənovun həyat yoldaşı Əzizə Həsənovanın tikinti mağazasından aldığı alətlər üçün ödədiyi pulu satıcı geri qaytararaq paketin içinə yoldaşınız pulu ödəyib qızım qeydini qoyub. Əzizə Həsənovanın bu barədə sosial şəbəkə hesabında paylaşımı hər kəsi təsirləndirib. Konkret nöqtəz şəhidin həyat yoldaşının qeydlərini təqdim edir. Farizimin yeri hər yerdə qəlbimi sarsıda-sarsıda görünür. Bugün evdə bəzi görülməsi lazım olan işlər var idi. Bunun üçün də lazım olan avadanlığı almaq üçün xırdavat mağazasına getməli oldum. Orada ən çox kişilər gedir axı. Qadınlar iki halda gedir ora. Ya yoldaşı ilə nə isə seçmək üçün gedir, ya da mənim kimi çarəsiz halda evin kişisi də qadını da mənəm deyib məcbur olur kişi işlərini görmək üçün lazım olan əşyaları gedib alsan. Neyse, getdim mağazaya. Qapını açdım, içəri daxil oldum. Bir yaşlı qadın var idi. Yoldaşı ilə ışıqlara baxırdılar. Seçirdilər. Qalanları kişiləridir. Hələ bir ustayla gəlib, siyahı gətirib nə lazımdır deyirlər satıcıya, o da təşkil edir. Satıcı da 60 yaşlarında axsaqqal bir dayı idi. Yanında da köməkçisi 18-20 yaş aralığında bir oğlan uşağı idi. Neysə, növbə mənə çatdı. Buyur qızım, nə lazımdır deyə satıcı dayı məndən soruşdu. Dayı, mənə evdə iş görmək üçün bəzi alətlər lazımdır dedim və davam elədim. Çəkic, silikon kley tapancasıyla, kəlbətin, mismar və s. deyə lazım olanları dedim. Dayı onları yığdıqca üzümə baxırdı. Ödənişin nə qədər edəcəyini soruşdum. Məbləği dedi. Pulu ödəyəndən sonra dayı mənə dedi. Qızım, olar sənə bir sual verim? Dedim, buyur dayı. Bunları nə üçün alırsan? Mismarın ölçüsü olur. Silikon kley verdim sənə, amma nə yapışdırmaq üçün lazımdır? Yəqin evdə yoldaşım iş görür. O bilər mismarın ölçüsünü. Yəni ona görə deyirəm ki, səhv olmasın. Əziyyət çəkib geri qaytarma bir də. Zəng vur, soruş. Mən də bilim sənə nə verirəm, qızım, deyə dayı məni vadar edirdi ki, zəng vurum bu dünyada olmayan yoldaşıma. Nə edim? Necə edim ki, ona mənim yoldaşım bu dünyada deyil, axsaqqal, evin kişisi də, qanlı da özüməm. Yoxsa mən nə gəzirdim burada? Qürurum imkan vermədi ki, ona deyim yoldaşım yoxdur, şəhid olub. Bütün öhdəlikləri mənim çiyinlərimə buraxıb. Bütün işi özüm görürəm. Yalandan telefonu qulağıma tutdum, güya ki zəng edib soruşuram. Yaxşı ki, mismarın ölçüsünü o anda yadıma sala bildim. Dayı səndəmə hiss edibmiş, tanıyıbmış məni, amma bir özə vermirmiş. Xilasə, bu dünyada olmayan farizimlə yalancı danışığımı bitirdim. Dedim dayı, əlilik mismar lazımdır. Kleydə aboyun qıraqlarını yapışdırmaq üçün. Dayı başa düşdüyünü işarə edib, gedib dediyimə uyğun gətirdi lazım olanları. Çıxanda gördüm, dayı nəsə bir telefonuna baxır, bir də mənə. Axsaqqalın gözləri dolub. Dedi, bala, bir dəqiqə gözlə. Gözlədim. Nəsə özünü pis hiss etdiyini hiss elədim. Yaxşısız, dayı, deyə sual verdim. Yaxşıyam, narahat olma, qızım, dedi. Əlini atdı kassaya. Ödədiyim pulu geri qaytardı mənə. Bu nə deməkdir, dayı? Niyə qaytardınız mənə pulu, deyə sual verdim. O pul ödənilib, qızım, deyə cavab verdi. Anlamadım mən də. Düşündüm ki, yəqin kimsəsiz olduğumu hiss edib, pis olub. Pulu özünə qaytardım ki, yox, dayı, çox sağ olun. Özüm ölməmişəm ki, kimsə ödəsin. Düzü pisimə gəldi biraz. Dayı pulu götürdü, amma heç nə demədi. Üzümə baxmaq istəmirdi nədənsə. Mən də pis oldum. Öz-özümə qəhər məni boğdu ki, Allahım, mənim kimsəsizliyim bu qədər mi bəlli olur? Axı, mən bir üzə verməməyə çalışıram. Birdən dayı başladı söhbətə ki, bala, bir şey deyim sənə, mən səndən mismarın ölçüsünü qəsdən soruşdum ki, görüm nə deyəcəksən. Telefonu yalandan qulağına tutdun, özün-özünlə danışırdın, hiss elədin bunu. Səni mən tanıyıram, qızım, səni görmüşəm çəkilişlərdə. Bayaq telefonumu ona görə götürdüm ki, bir də baxım ki, görüm həmin çəkilişdəki qızsamı yoxsa oxşatmışam. Həmin qızmışsan, şəhid Farizin yoldaşı. Sən təkliyini hiss etdirmək istəmədin, qızım. Sənə sözüm yoxdur, deyə gözləri dolmuş halda başını aşağı saldı. Bu sözlər mənə bir ox kimi dəydi. Elə pis oldum ki, ağlamayacam, dedim. Nə fayda, onda gördüm ki, göz yaşlarım hicabımı isladıb artıq. Necə pis olmuşamsa, göz yaşlarım məndən qeyri-ixtiyarsız öz bəndini qırıb. Üzümü çevirib gözlərimi sildim. Ağladığımı görməsin. Sağollaşıb mağazadan uzaqlaşdım. Gəldim evə. Xeyli də evdə ağlamışam. Ürəyimi boşaldı bilmədiyimə görə divarlardı mənim sirdaşım. Dərdimi onlara danışıb ağlayıram. Biraz özümə gəldim. Salafanı açdım ki, işimə başlayam. Və orada gördüklərim məni yenidən yıxdı. Ödədiyim pul və üzərində yoldaşınız pulu ödəyib qızım yazılmış bir kağız parçası.
Dünyam yenidən yıxıldı sanki. Onu görəndən sonraki halım yəqin ki, hər kəsə məlumdur. Qeyd edək ki, 12 ildir hərbidə xidmət edən Faris Həsənov çavuş rütbəsini daşıyırdı. Oktyabrın 10-da döyüşlərə qatılan Faris Füzuli rayonunun və onun 8 kəndinin alınması əməliyyatında iştirak edib. Oktyabrın 13-də Füzuli uğrunda gedən döyüşlərdə şəhid olub. Oktyabrın 16-da doğulduğu kənddə torpağa tapşırılıb. Vətən müharibəsində Füzulinin azad olunmasına görə, döyüşdə fərqlənməyə görə, vətən uğrunda medalları ilə təltif edilib.